Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev 2005-ci ilin sentyabrın 6-sında Finlandiyanın ölkəmizdəki səfiri xanım Terhi Hakkalanı, 2006-cı ildə isə Moldova Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri İyon Robonun etimadnaməsini qəbul edib. 2007-ci ilin bugünkü tarixində MDB-nin icraiyyə komitəsinin sədri Vladimir Rushailovunu qəbul edib, eləcə də MDB-nin üzvü olan ölkələrin Daxili İşlər Nazirləri Şurasının Bakıda keçirilən iclasının iştirakçıları ilə görüşü baş tutub. Öz növbəsində İranda nəşr olunan Varlıq jurnalının baş redaktoru, Fransa Beynəlxalq Cərrahlar Akademiyasının üzvü, Bakı Dövlət Universitetinin və Azərbaycan Tibb Universitetinin fəxri doktoru Cavad Heyəti qəbul edib. 2010-cu ildə Prezident İlham Əliyev müqəddəs Ramazan ayı münasibəti ilə iftar mərasimində iştirak edib. Bundan başqa, Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Peter Semnebinin başçılıq etdiyi nümayəndə heyətini və Niderland Krallığının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Arjen Peter Uysterlendinin etimadnaməsini qəbul edib. 2012-ci ilin bugünkü tarixində ölkə başçısı Dünya Turizm Təşkilatının baş katibi Talib Rifaini və Litva Respublikasının Daxili İşlər Naziri Arturas Melianasının başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. 2013-cü ilin sentyabrın 6-sında Bakının Nəsimi rayonundakı 19 və 240 nömrəli tam orta məktəblərinin əsaslı təmir və yenidən qurma işlərindən sonraki vəziyyəti ilə tanış olub. Daha sonra Azərbaycan Prezidenti İlham Əliyevin adından Nizami Gəncəvi Beynəlxalq Mərkəzi və Madrid Klubunun yüksək səviyyəli hazırlıq görüşünün iştirakçılarının şərəfinə nahar verilib. Bundan başqa, İordaniya Haşimilər Krallığının ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Adal Muhammed Adalehi diplomatik fəaliyyətinin başa çatması ilə əlaqədar qəbul edib. 2016-cı ildə isə Prezident Bakının Nizami rayonundakı 109 və 229 nömrəli tam orta məktəblərində əsaslı təmirdən sonra yaradılan şəraitlə tanış olub. 2017-ci ilin sentyabrın 6-sında Bakı Gəmi Qayırma Zavodunda BP şirkətinin sifarişi ilə Şahdəniz 2 layihəsi çərçivəsində inşa edilən Xankəndi sualtı tikinti gəmisinin təqdimat mərasimi olub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev mərasimdə iştirak edib. İlham Əliyev gəminin işə salınmasını bildirən düyməni basıb. Daha sonra Koreya Respublikası Milli Assambleyasının sədr müavini Park Jussunun başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. 2018-ci ilin bu günü Xorvatiya Respublikasında rəsmi səfərdə olan Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin rəsmi qarşılanma mərasimi olub. Xorvatiya Respublikasının prezidenti xanım Kolinda Grabar-Kitarović Azərbaycan Respublikasının prezidenti İlham Əliyevi qarşılayıb. Öz növbəsində prezidentlərin iştirakı ilə Azərbaycan-Xorvatiya sənədlərinin imzalanması mərasimi olub. Sənədlərin imzalanması mərasimindən sonra Azərbaycan və Xorvatiya prezidentləri mətbuata bəyanatlarla çıxış ediblər. Öz növbəsində Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Zagrebdə Xorvatiya qurbanlarının səsi Ağrı Divarı abidəsini ziyarət edib. Dövlətimizin başçısı abidənin önünə əklil qoyub, Xorvatiya uğrunda canlarından keçmiş insanların xatirəsini ehtiramla yad edib. Daha sonra İlham Əliyev Xorvatiya Respublikasının baş naziri Andrej Plenković ilə işçi nahar edib, Xorvatiya Respublikası parlamentinin sədri Gordon Yandroković ilə görüşüb. Öz növbəsində Xorvatiya Respublikasının prezidenti xanım Kolinda Grabar-Kitarovicin adından Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin şərəfinə rəsmi ziyafət verilib. 2019-cu ildə isə İlham Əliyev Türk dilli dövlətlərin xüsusi xidmət orqanlarının rəhbərlərini qəbul edib.